Dünən bir səhər Bakı İstintaq Təcrizxanasında Azadlıq qəzetinin yayım direktoru Axacanbə sədrinin köməkçisi Faiq Əmirliyə qarşı yeni ittihamlar irəli sürülüb. Bu barədə Azadlıq Info-nun vəkil Fəxrəddin Mehdiyev məlumat verib. İstintaq orqanı onu Cinayət Məcəlləsinin 213.1-ci maddəsi, verjdən yayımma və 308.2-ci maddə, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə ilə təqsirli bilinməsi qənaətinə gəlib. Faiq Əmirliy ittihamı qəbul etməyərək ifadə verməkdən imtina edir. Qeyd edək ki İlin avqust ayında həbs olunan Faiq Əmirliyə qarşı fətəçi ittihamı da irəli sürülmüşdü.